sosial aktivliyin məsələsi haradasa 2014-cü ilin əvvəlindəndir. Dostlarım təklifi ilə yarandı və yazı yazmağa başladım. Məhz başladığım mövzularda daha çox əlillik olan insanların həyatından, hüquqlarından, onların sosial həyatından, həmçinin də seksual həyatından da yazmağa başladım. Yəni, bu sahədə düşünürəm ki, vacib sahələrdən deyil. Ona görə buna da bir çox hallarda toxunmuşam. Və hazırda da bu barədə ara sıra yazım. Mən düşünmürəm ki, əslində təkcə mənim fəallığımdan nəsə dəyişdi. Çünki digər əlilliyi olan dostların da təsiri var. Bu şey birinci Avropa oyunları vaxtından başladı. Hansı ki, məhz turistləri nəzərə alaraq hökumət birinci London kəblər gətirməyə başladı, London taksiləri. Orada da məhz pandus var, hansı ki, uşaq və əlli arabaları ora rahat pandus vasitəsilə daxil olur. Daha sonra məhz yenə də turistləri nəzərə alaraq şəhərin mərkəzində istifadəyə verilən avtobuslar gətirilir. Sadəcə bir proses var idi ki, bir məsələ var idi ki, əksər sürücülər təlimatlanmamışdı bu barədə. Təlimatlananlara da yaxşı nəzarət mexanizmi yox idi. Əgər hər hansı bir avtobus sürücüsü vəzifəsindən su istifadə edərək, hansısa vətəndaşlar məsələ o arabadan istifadə edəsin, fərqi yoxdur. Avtobusa minməyinə, yəni onun təbii hüququ olan ictimai nəqliyyatdan istifadə edən uyğunu qarşısını kəsirsə, ona adekvat cavab vermək lazımdır. Biz adekvat olaraq avtobusun qarşısını kəsdiyi, hansı ki, bu dünyada baş verən bir proses yenilikdir və biz tələb elədiyik öz haqqımızı, hüququmuzu. Buna əlbəttə ki, kənardan müxtəlif baxışlar oldu, çünki insanlar alışmayıblar. Bir neçə ay sonra mən Avropada olanda, orada məhz avtobus sürücüsü özü xidmət edirdi. Ki, məhz pandusun aşı olması, kəmərin bərkidirilməsi. Yəni, bu çox normativ bir aktdır, hansı ki, sürücülər bunu eləməlidir. Digər əlilliyi olan insanlar, yəni ki, avtobusdan istifadə eləməyə daha aktiv şəkildə başladılar. Həm də sürücülər və adiyyatı qurumlar üçün də bir növ örnək oldu ki, onlar da məhz bizə də xidmət eləmək borcunda olduqlarını xatırladılar. Mənim kitabım uşaq ədəbiyyatı sahəsinə aiddir, adı əngəlsiz arzulardır. Kitab məhz 6 yaşdan yuxarı uşaqlar üçün nəzərdə tutulub, bədii əsərdir. Onu valideynlər də oxunmağa məsləhətdir. Nə üçün? Çünki məhz uşağın həmin əlilliyi olan sağlamlıq imkanları vaxtında olan bir xeyli Azərbaycanlı uşaq var və onların valideynləri də bir çox şeylər əslində diqqət yetirmirlər bu sahə üzrə və uşaqlarını hətta evdə gizlədirlər, təhsil almaqlarına imkan verirlər. Mən çalışmışam ki, biraz vasitəçi olum ki, sağlamlıq imkanları məhdud olan uşaqlar o vəziyyətlərindən çəkinmədən həm təhsil ala bilsinlər maksimumu, həm özləri fəal ola bilsinlər, həm də öz şüurlarından yaxşı istifadə edərək fiziki məhdudiyyətlərini əngəl, maniyyə saymayıb, özləri də bir fəal olmağa cəhd edəsin. Mən düz dəvvəl əsal teatrımda çalışmışam, həm orada rəhbərliyidə idim direktor vəzifəsində, həm də aktyor idim. Daha sonra müxtəlif səbəblərə görə biz teatrla aralanmalı olduq, mən artıq orada çalışmıram. Amma yəni, teatrla münasibətlərimiz həmin teatrla çox yaxşıdır, həm də onların fəallığı da təqdir olunandı, yəni mən onları çox dəstək edirəm. Deməli, bizim rəqs qrupamız var, inklüziv rəqs qrupası. Bu, beynəlxalq rəqs qrupası, da adı Dansability-dir. Dansability-də də həm əlilliyi olan, həm də əlilliyi olmayan insanlar bir yerdə rəqs nümayiş etdirirlər. Kimsə freestyle rəqs eləmək istəyirsə, bizimlə bir yerdə rəqs eləyə bilər, həm üçün bizim özümüzə çevrilə bilər və biz həmin rəqslərlə müxtəlif mesajlar çatdırırıq. Bu, təkcə Azərbaycana məhsus deyil, bir çox adamlıq, yəni müxtəlif ölkələrdə, bu sivil ölkələrdə də olur. Hansı ki, insanlar bu sahə ilə maraqlanmayıblar, bilgisizdirlər. Mən daha çox o insanları həm də nəzərdə tuturam ki, onlar ingilisində buna deyirlər spinal cord injury, yəni onurğa travması olan adamlar, mən də həmin travmadan olmuşam. Bir çox adamlar düşünür ki, həmin vaxtda əlilliyi olan adamda ya impotensiya baş verir, qadındırsa trigger baş verir və həmçinin onun uşaq dünyaya gətirmə şansı çox aşağıdır, mümkünsüzdür.
eyni zamanda ereksiya və digər şeylər, orqazm və fərqi yoxdur. Amma təcrübə göstərir ki, əlilli olan insanlar, məhz onurğa travmasından olan insanların da çox fəal intim həyatı var. Əlilli olan insanlarla bağlı hükumətin qanunvericiliyi var və əlilli olan insanların hüquqları var, hansı ki, Azərbaycan hükuməti beynəlxalq konvensiyalara imza atıb, onları qəbul edib və həmin qanunları ratifikasiya edib. Bu, BMT-dir, Avropa Birliyi, Avropa Şurası ilə bağlı qətnamələrdir, hansı ki, əlilli olan insanların rifahı, həyatının daha yaxşılaşdırılmasına xidmət edir. Hollandiya və Skandinav ölkələrindəki kimi çox yaxşı qanunvericilik tərtib olunur. Amma bunlar sadəcə kağızlardadır. Sosial vəziyyətin rifahının yaxşılaşdırılması üçün isə hökumət əlbəttə ki, sosial ciddi islahatlara başlamalıdır. Mən burada xüsusi məsləhətlər verməyəcəm. Çünki hökumət özü də yaxşı bilir bunu, bu sahə üzrə. Özləri də bir çox beynəlxalq təlimlərdə iştirak ediblər, konferanslarda iştirak ediblər. Hətta gedib Avropa ölkələrində, Amerikada da görüblər ki, əlilliyi olan insanlara yanaşma nə şəklindədir, əlilliyi olan insanların oradakı vəziyyəti nə formadadır. Bunu onlar çox gözəl bilirlər. Amma əgər bu sahədə doğrudan da islahat aparmaq istəyirlərsə, onda onlar səmimi olmalıdırlar. Bu səmimiyyət də əlbəttə içdən gəlməlidir, daxildən. Əgər onlara bu maraqlı deyilsə, biz onlara xatırladırıq ki, ey hükumət, yəni sən bizə qulluq etməlisən, sən bizə xidmət eləməlisən. Ona görə də bizim fəallığımız həmçinin sosial müəssisələrin qalxmasına, şəhərdə, digər kənar yerlərdə müəssərliyin, əlilliyi olan insanlar üçün müəssərliyin müəyyən qədər artmasına xidmət edir. Həmçinin də ümumi sosial rifahın yaxşılaşmasına xidmət edir. Biz Səlim Müslümovla görüşmüşdük, 2 saatdan çox o bizə hesabat vermişdi və bizi razı salmışdı ki, 4-5 ayın içində biz islahata başlayacaq və mümkün şeyləri yerinə yetirməyə cəhd edəcək. Amma olmadı, ondan sonra həmin dövrdə biz nazirliyin önündə hətta biz aksiya, etiraz aksiyası elədik deyinç, onda bizə qarşı da adekvat olmadılar. Bizə qarşı çoxud oldular, hətta biz, mən sonra nazirin özü ilə bir tədbirdə idim. Yanıma yaxınlaşanda salam vermədi. Yəni ki, biraz uşaq sayada reaksiya oldu. Yəni, heç diplomatiyanda normal bacarmadılar. Sonra artıq Səlim Müslümov dəyişdi, indi Tahir Babayevdir, gənc kadrdır və ciddi şəkildə istirahata başlamaq istəyirsə, bu səmimi içdən gələcəksə, bizlə hesablaşmalı olacaq. Bu sahə üzrə ekspertik və Azərbaycan inklüziv qərarlarla bağlı qətnamələri imzalayıb. Hansı ki, inklüziv qərarlarda deyilir ki, əlilli olan insanlar dolayı və bir başa yolla onlara aid qərarlarda iştirak eləməlidirlər. Yəni, həssas yanaşmalı və açıq olmalıdırlar. Olmadıqları təqdirdə də biz məcbur edəcəyik ki, onlara açıq olsunlar.